Mənə dedi ki, bəs müəllim, 2 nəfər döyüşmək istəyir. Dostlar da. Tüm necə yəni döyüşmək istəyir? Yox, döyüşmək istəyir. Bəs 2 dənə dostlardır, bəs. Hə. İndi onlar baxacaqlar bu verilişə. Hə. Bunlar əməli başlı kamera da gətirib. O üçün mən deyim, vallah belə şey. Zarafatsız. Ha, deyirəm belə şey olmaz deyirəm. Belə şey axı bu bir yol verilməz şeydir. Başım mən fikirləşdim, nə edə bilərəm mən bu? Gəldi cavan gələn kimi uşaqlar gördüm, cavan uşaqlardır. Və idmana həvəsləri var. Hərəsi bir idman növünə gedir. Əlbəttə ki, biz bunları döyüşə, mən bunlara təklif edirəm. Yaxşı, döyüşürsünüzsə sizə kaska falan bunları verməliyəm ki, siz döyüşəsiniz. O sizin o suala gətirirəm ki, yəni ki, Hasan deyildi. Dedim kaska verirəm. Bax birinci dəfə də bunu da sizin efirdən deyirəm. Kaska verin falan, bunları geyindir. Yox, yox, nə danışırsınız? Bizə qısa əlcəklər ver, biz döyüşəcəyik falan. Hə. Ha, dedim onda yaxşı. Baxdım ki, bunlar yox, biraz ciddidir. Bunlara dostlar da yığışıb, bunlar qaz veriblər. İndi mən bunların xətrinə dəymək istəmirəm, amma istəyirəm ki, bu hadisə baş verməsin də. İndi bunlar cavan uşaqlardır. Deməli onda dedim ki, belə. Onda mən bildim ki, də, indi insana psixologik təsir eləməyə başa düşürəm ki, necə təsir edir. Dedim onda belə bir şey eləyə bilərik ki, əgər siz həqiqətən ciddi qəbul edirsiniz, burada belə bir şey, siz ölə bilərsiniz, bu hadisələr baş verə, boynunuz sına bilər. Mən sizin dilinizdən kağız alım. Necə yəni kağız? Deyirəm, siz ölümünüzə kimi burada qol çəkmə. Elə bir dənə ölüm sözü yoxdur. Mən ölə bilərəm və mən öcə verəndə gördüm ruska öcə, hə, hə. Mən yazdım, hə, yazdım bunları qəşəng. Bunları yazandan sonra bunları oxutdurdum, hə, problem yox. Çünki mən bunun qarşısını almaq üçün başqa cür izah eləsəm, onlar bir şeylər fikirləşəcəklər. Yəni burada olmasa da gedib başqa yerdə bir. Düzdür. Mən tam bunları, bilirsən, psixologiyası bunlara elə bir təsir elədim ki. Nəsə bunlar elədi, bir dənə də ortaya bir dənə şey qoydum, bunlar girdi. İkisi də, şimdi dedim, ha problem yoxdur onda. Bax, indi siz bir elədiniz, iki də qol çəkdi, dostlar da. Gördüm ki, get-gedə hamının üzü dəyişir. Yoldaşlar buradan girdilər bura, amma çox adamın da xəbəri yoxdur o şeydən. Bunların ikisinin xəbəri var. Bəlkə də bir neçə adamın xəbəri var ki, bunlar girib qol çəkib. Yəni, Yəni ki, o yoldaş, o dostlar, onlar yəni ki, sizin efirə baxacaqlar. Deməli, o qol çəkdilər falan, hamısını hazırladım, elədim. Deməli, mənim otağımda qol çəkildi. Problem yoxdur. Gəldi, hakim gəldi ortaya falan, girdilər içəri. İçəri girəndə gördüm ki, bəlkə güləşək biri. Öyle. Ayıb vəbşə. Ayıb dönənlər əlcələr çıxardılar. İçəri girdilər, əlcələr çıxartdılar. Yoxsa Dedilər ki, kletkaya girəməzlər. Kletkaya girəməməsinin səbəbini deyirəm, o mənə bax burada olub ha.